Salam, hər vaxtınız xeyirli olsun, dəyərli izləyicilər. Sizlərə Xırdalanda tam mərkəzi, Heydər Parkının yanında, Xırdalanda ən elit yaşayış binalarından birində 15 mərtəbəli binanın 3-cü mərtəbəsində ümumi sahəsi 65 kvadrat metrdən ibarət 2 otağa düzəlmə, Kupçalı, Nərd və Dövlət İpotekasına yararlı super bir mənzil təklifimiz var. Mənzil şəxsi təmirdir. Bu binada mənzil demək olar ki, satışa çıxmır. Aşağı mərtəbədə ümumiyyətlə belə bir mənzil tapa bilməzsiniz. Mənzildən paltar yuyulan, soyuducu, televizor və qab yuyan götürülmə şəkli ilə satılır. Əla qiymət təyin edilmişdir. Təmir şəxsi təmirdir. Qonaq otağı zalından təqdimat aparırıq. Belə bir gözəl tavanı var, gözəl bir təmirdir. Döşəməsi laminat bir döşəmədir. Mənzilin mətbəxi ilə qonaq otağı arasında belə bir ara kəsmə vardır. Belə bir pərdə ilə bağlanır. Burada da pəncərə var. Sistemi kombidir. Kombi radiatorun bateriyaları vardır. Həm sağ, həm sol hissədə mətbəx mebeli nəzərdə tutulmuşdur. Gözəl bir ideal təklifdir. Heydər Parkının tam yanındadır. Dəhlizindən təqdimat aparırıq. Otaqların hamısına giriş dəhlizdəndir. Belə bir böyük bir qardırop şkafı var. Görürsünüz, çox bahalı yığılmışdır divar boyunca və mənzilin giriş qapısıdır. Digər mənzildə təqdim edək sizə. Sanitar qovşağının ümumi sanitar qovşaqdır. Bütün aksesuarlarla təchiz olunmuşdur. Metal qanatolı hissələrin hamısı istipoldur. Və mənzilin yataq otağı sizə təqdim edək. Bura mənzilin yataq otağıdır. Belə bir gözəl təmiri var. Mənzilin eyvanına keçid. Buradan da eyvan plastiklə bağlanılıb. Kombinin aparatı və qaz sayğacı var. Burada gördüyünüz əşyalar mənzildə saxlanılır. Çox əla, ideal bir təklifdir. Qiyməti açıqlama bölməsində elan edəcəm. Ciddi real alıcılara ev göstərilir. Əgər sizə Xırdalan şəhərində, Masazırda hündür mərtəbə, yeni tikili, köhnə tikili, apartman tipli binalar və yaxud da paket qutçaqlar, həyət evləriniz varsa bizə müraciət edə bilərsiniz. Bizi YouTube, Instagram, TikTokdan izləməyə davam edin. Bu günə bu qədər. Çox sağ olun.